Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda hədə qorxu ilə tələb etmədə təqsirləndirilən prodüser Təranə Səmədova və onun tanışı Rasim Həsənovun məhkəmədən görüntüləri yayılıb. Redaktor az xəbər verir ki, görüntülər media YouTube kanalında paylaşılıb. Qeyd edilib ki, hər iki şəxsin cinayət işi hazırda Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Səbinə Məmmədzadənin sədirliyi ilə araşdırılır. Hatırladaq ki, istintaq materiallarında qeyd olunub ki, Təranə ilə Rasim qabaqcadan əlbir olaraq hədə qorxu gələrək vətəndaşdan pul tələb ediblər. Aparılan istintaq zamanı müəyyən olunub ki, Təranə Səmədova qeyri-rəsmi ər-arvad kimi yaşadığı Rasimlə birgə ad və soyadı şərti olan Altay Səfərovun fotoşəkillərini əldə edib. Daha sonra həmin şəxslər fotoşəkilləri Altayın ailə üzvlərinə göstərməklə yaşadığı məhəllədə yaymaqla, o cümlədən Instagram və digər sosial şəbəkələrdə yerləşdirməklə kişini hədələyiblər. Bu yolla onlar 6 aydan 3000 manat tələb ediblər. Beləliklə, ötən ilin noyabrında Təranə ilə Rasim zərər çəkmişdən ümumilikdə 1100 Amerika Birləşmiş Ştatlar dolları məbləğində pulu hədə qorxu ilə tələb edərək ələ keçiriblər. Bundan başqa onlar təkrarən Altay Səfərovu rüsva edici fotoşəkillərlə şantaj edərək ondan 1000 manat pul tələb ediblər. Lakin zərər çəkmiş onlara 130 manat pul verib. Təranə Səmədova ilə Rasim Həsənov barəsində Cinayət Məcəlləsinin 182.2.1-ci maddələri ilə ittiham irəli sürülüb. Məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.